yəni yenə gedirəm. Hansı çətin? 250 sınaq toplusunda növbəti sınaq-sınaq 9-un izahı olacaq. Çünki e, bilirik ki, sınaq 8 gördüyümüzdə nədirsiz? Müxtəlif mənbələrdən tapıb yaza bilərik. Çünki bunun məntiqi bir izahı da yoxdur ki, bunu izah edim. Əsas sənin tələbat bilir ki, belə testlərdə ona görə sınaq 9-dan e, başlayaq birinci sualdan izahım. Deməli, birinci sualda A variantı ə, yanlışdır. Bizdə isə düzgün variant istir. Niyə yanlışdır? İndi onu izah edək. Çünki "woman" sözü biliriki, cəmləndirəndə bu "women" olur. Düzdüm? "Women" olursa sən cəmlənmiş ismi bir də cəmləndirib "s" qəbul etdirə bilməsin. B variantı da yanlışdır, çünki "policeman" sözü sonu "man" deyə yazılır. Cəmləndirəndə "policemen" olur. Əvəzə cəmləndiribsə bir daha "s" qəbul edib cəmləndirə bilməzsən. "Children" sözü child sözünün zəmf formasıdır. Deməli desələr, e, children-in zəmf formasında child sözünün zəmf forması child-undur. Bir daha s qəbul eləyib bu cümlənə bilməz. Deməli C variantı da yanlışdır. Men sözü də e, indi A B variantında buna çox toxunduq. Men sözünün zəmf forması men-dir. Bir daha s qəbul eləyib cümlənə bilməz. Deməli D variantı buna görə yanlışdır. Amma shape sözü tək zəmdədir. Yəni cümlələnərkən heç zaman s qəbul eləməz filan, K qəbul eləyib də buradan olub düzgün qayda qayda. Doğru cavabdır. 2-ci sualda düzgün variantı yenə bizdən istəyir. Children sözü dedik, child sözünün cəm formasıdır. Children cəmdirsə, sən bir daha buna es qəbul e, edə bilməzsən. Yəni es qəbul edibsə yanlışdır. Çünki bu da cəm, belə bir cəmlənmə üsulu da yoxdur ümumiyyətlə. Ki deyək ki, belə bir cəmlənmə üsulu var. E, bu cəmdir. Bir dənə də cəm, iki cəm, yəni ola bilməz təbii ki də. Vumən e, sözdə bildi ki, vumən sözünün cəm forması bumendir. E, Vildi əsasən. Ona görə es qəbul edib ikinci dəfə cəmlənə bilməzsən. E, C variantı doğrudur. D variantına baxaq. Mən sözünün cəm forması birinci sualda da izah edildi ki, məndir. Bir daha burada s qəbul edib cəmlənə bilməz. Deməli ona görə yanlışdır. Polis mən sözünə niyə? Məsələn deyir ki, E variantında tək də də qəbul edib filan da. Yəni niyə bunu yanlış götürürük filan? Olmaz, niyə? Çünki biz bilirik ki, polis Mən sözüncə forması policeman deyə yazılır. Sən policeman e, bunu silin bir dəqiqə. Policeman s yazsan yanlış nə də olacaq? Onun cümlənmək formasında. Belə cümlənmir axı, es ilə cümlənmir axı? Bunun kökdən dəyişərək cümlələnir. Deməli buna görə yanlışdır. Cavabımız C variantıdır. 3-cü suala baxırıq. 3-cü sualda yazılıb ki, bizdən yenə doğru variant istəyir. A variantı yanlışdır. Çünki said sözünün cümlənmə forması e, s qəbul etməklə deyil. Children olaraq biz həmişə rastlaşmışıq. Deməli A variantı yanlışdır. B variantı doğrudur. Z variantına baxırıq. Sportsmen. Məni görən kimi deyirik nədir? Cəm formada kökdən dəyişib cəmlənib. Bir də heç qəbul edib cəmlənə bilməz. Yanlış qayda. Bu mən sözü beləmi cəmlənir? İsmə qəbul edir. Xeyr, kökdən dəyişir. Ona görə də bu yanlışdır. Belə bir cəmlenme forması bu mən sözünə e, aid deyil. Həminsinin mən sözünə də. Mən sözü kökdən dəyişir. S qəbul edib cəmlənmir. Deməli E variantı da yanlışdır. Cavabımız olacaq B variantı. Children sözü cəmdədir. S qəbul eləmir. Bu nöqteqə qaydığı uğun da apostrofle düzəlir və sair. Deməli B variantı bizim doğru cavabımızdır. 4-cü sualda yenə düzgün variant istəyirik bizdən. Məsələn, harda yanlışlıq var? A variantı doğrudur. Postman sözünə s qəbul edə bilmir ki, deyə yanlış qaydadır filan. E, bir, yəni buna görə doğrudur. İki niyə yanlışdır? Çünki woman sözü cəm forması s ilə düzəlmir. Kökdən dəyişib woman olur. Deməli, 2 buna görə yanlışdır. Children sözü doğrudur. Cəmdə də yer apostrofe ilə düzəlir və e, yəni s qəbul edə bilmir filan. 1 3 doğrudur, tamam? 4 yanlışdır çünki men sözü Onsuz da cəmdədir. Bu s-i qəbul eləyə bilməzs. Apostrof ilə düzələramış. Mən cəmdədir. Sən bir daha isqəbul eltdir, bunu iki dəfə məncəmləndirəcəksən. E, buna görə bu yanlışdır. E, Çal sözdə apostrof ilə düzəlib düzdür, çünki s qəbul ama belə olsaydı əgər Məsələn, child s apostrof olsaydı, cəm gəlib child sözünə birləşsəydi, o zaman yanlış olardı. Çünki child sözünün cəm forması elə düzəlmir. Deməli 1 3 1-dəki 5 doğru cavabımızdır. 5-ci suala baxırıq. E, aha, burada mən 5-diyi izah elədim 4-cü və 5-cisində necə yanlış olardı. Baxın, 5-ci sualın 1-cisində bunu bizə verib. Çox söznə isə birləşdirib bir yanlışdır elə bizdə. Amma bizdən doğru variantisdir. Çünki cəm forması ilə düzəlmir çox sözsüzdə. Bu mən apostrof ilə düzdür. Bu doğru variantdır. Üç niyə yanlışdır? Çünki mən sözünün cəm forması ilə düzəlmir. Kökdən dəyişib mən, e ilə olur. Men apostrof s olmalıdır. E, baxmayaraq ki, cəmlənib deyə yenə apostrofla düzəldə filan bu da yanlışdır. Mən sözü cəmlədi men olsa da e, E, tək belə qalsa belə, yəni mən də ol olsa belə həmişə bu nə ilə düzəlir apostrof ilə. Yəni əzbərləməyə ehtiyac yoxdur. Məntiqi başa düşmək lazımdır. E, deməli, üçuna görə yanlışdır. Sportsman bu doğrudur. E, çünki kökdən dəyişib cəmләнib apostrofeslə düzəlir filan. Children də doğrudur. Çünki children sözü normal qaydaya əsasən cəmләнib children olub, chair sözü children olub və apostrofeslə düzəlir. Bir qayda yanlışlığı yoxdur. Deməli 2 4 5 e, ona görə yanlışdır. Yəni əzbərləməyə çalışmırıq. Daha çox e, yəni bənzər yerlər var təbii ki də. Yəni sən bilməlisən burada. Nəyə bilməsən, kökdən dəyişən ismin necə doğru cəmләнir. Ə, və yaxud da kökdən dəyişənlər necə? S ilə düzələnlər, S ilə düzələnlər, yenə yəni indi oturub onları bilsəyik əgər biz, onda ehtiyacımız yoxdur ki, oturaq əzbərləyək bu necə düzəlir. Yəni düzgün zəmlənməyə əsasən burada tapıram. Mən qayda əzbərlə demirəm ki, həmişə kökdən dəyişənlər belə olur. Düzdür, onlar sadəcə əzbərlənsi bir qaydadır ki, bu da hər hansı bir məntiqdən, hər hansı bir qaydadan gəlib çıxır ora. Əsas sonan o məntiqi tutmaqdır. Baxaq Ən sağda idiq 6-cı sualda. Baxın burda. E, Deməli 6-cı sualda dirsüzü e, təkvə zəminli olan sözlərdəndir. E, Deməli apostrofesindən düzəlməyi doğrudur. S birləşci idi, yanlış olardı ki, onun bizcəm formasını görmürük. Yəni s ilə düzələn cəm formasını görmürük. Yəni cəm forması da deyir kimi yazılır, tək forması da deyir kimi yazılır. Should run apostrofes ilə düzəlib, düzdür. Yəni s ilə düzəlsəydi, deyərdi, cəm də bir daha s qəbul eləyib filan olmur. İkisi də doğrudur. Baxın ship şrib sözü. Ship deyirdi, swinde, fishli. Bu sözdən tək i cəm endeskəbləyə bilmirlər, belə cəmlənmirlər. Tək i cəm i nədir? Təkdə də ship kimi qalır bu, cəmlə də ship kimi qalır. Sən onda necə eskəblə ələtdirə bilərsən? Olmaz. Bu mən sözdə cəmələnib kökdən dəyişib postrofislə də düzəlib. Yəni burada yanlış bir qayda yoxdur. 2 də doğrudur, 4 də doğrudur. Tamam. Oksun sözü, oks sözünün cəm formasıdır. Bir daha heç qəbul edib cəmләнir. Bu axı heçlə cəmләнmir. Onsuz da kökdən dəyişib cəmләнir. Deməli 5 yanlışdır. 1 2 4 cavab E variantıdır. 7-ci sualda idi, səhv eləmirəmsə. Deməli 1 2, bu 1-dir, bu üstü, bu da 5-dir. Yerin belə qaydaya əsasən Aha, tapaq əsas olan mən onları izah edim. Deməli, "maş" sözü, "maş" sözünün cəm formasıdır. Bir dənə bunu ora silinim. E, demək ki, "maş" sözünün cəm forması nədir dedik? "Maşlar" dedi. Cəmlənibsə Sən bir də bunu sk qabla eliyib cəmələndirə bilməsinlər. Children sözü yani normaldır, kökdən dəyişib cəmənlənib apostrofeslə düzəlir və sair. Ship sözü təkli cəmi eyni olan isimdir, yəni təkdə də ship kimi görünür, cəmdə də ship kimi görünür. Apostrofeslə düzəlməyi e, normaldır, yəni birləşdirsə edes, digərdəki yox. Belə cəmlənirsə cəmələnir, amma doğrudur. Policeman sözü kökdən dəyişib cəmənlənib apostrofeslə düzəlib, doğrudur. S-i, yəni birləşdirməyib men sözünə policeman sözünə swine sözü dedi nədir? Fish də ship də swine də dirti. Bu sözlərin tək i cəm eynidə, təkdə də eyni cür görünür. Məsələn, swine kimi görünür, cəmdə də swine kimi görünür. Res qəbul eləmir, amma baxın, 5-ci də swine qəbul eləyib, yanlışdır. Deməli, 2-də, 3-də, 4-də bizim doğru cavabımızdır. Cavab C variantıdır. 8-ci sualda. Bu artikl mövzusuna biraz toxunuq, biraz da təbii ki, isim mövzusunu E, əliyihana. Əsas burada artıq mövzunu bilmək lazımdır ki, az və soyadların qarşısında "the" artiklı gələrsə, bu ümumi bir ailəni bildirir və e, nə olur? Cəmlənir ad və yaxud da soyadlar. Amma digər hallarda, yəni mister e, sözü falan gəldikdə bu zaman cəmlənmir. Onlar yanlışdır. E, a doğrudur çünki "the" artiklı gəlib isə qəbul edib tamam. E, və onu qeyd eləyim ki Hər hansısa bir sözün daxilində olan S-dən getmir. Yəni sözün kökündə olan, tərkibində, şəkilçisində olan S-dən söz getmir. E, məsələn, nestdə necə qoşa S görürsüz? Və həm də progress sözündə necə e, qoşa S görürsüz? Sözün kökündə bu deyil. Sözün e, özündə olan, özündə olan. Hər hansısa bir cəm şəkilçisi Ə, s ilə olan cəm şəkildə gedir söhbət. Məsələn nə götürək? Ən sadə sözlərimizdən biri olan pens sözünü götürək. Əgər bu söz cəmlənibsə, sən bir daha buna apostrof əs qoya bilməzsən. Bir yaddaqda saxlayaq. Ə, necə? Cəm formasını göstərən s ilə apostrof s yanaşı içlənə bilməzs. Əgər bu s burada varsa, əgər bu s burada varsa pens sözündəki bu əgər nədir? səm şəkilçisə sən burda apostrof qoya bilərsən. Bu s istəmir bir də apostrofdan sonra s gəlsin. Bunlar yanaşı işlənmir, yalnız işlənir. Amma normal təkdə olarsa, yəni sadə pen olarsa, o zaman apostrofisini düzələ bilərik. İndi e, o qayda sizi bir anlıq ağlınma gəldi. İndi dedim ki, deyim sonra yaddan çıxmasın. Bəyə baxaq, mister gəlib. Z artiklı gəlməyib ki. Deməli cəmləndirə bilməzsən this sözünə. Həmçinin brown sözünə də. Sura dey white e, S birləşməli idi, cəmleməli idi. Buna görə səhvdir. The article varsa nə olmalı idi? S birləşməli idi. Ad və yoxdur soyad heç bir fərq yoxdur. Cəmleməli idi. Deməli cavabımız oldu A variantı. 9-cu suala baxırıq. E, eyni Necə deyim, e, qaydaya əsasən tapırıq burada da. E, necə necə bilərik? Məsələn atdı, soyatdı. Baxın da burada e, Black sözü böyük hərflə yazılıb. Rəngi mənası ola bilməz. Rəng olsu idi, ümumi isim kimi çıxış eləyə, e, yəni isim kimi çıxış eləməzdi. Daha doğrusu, yəni bir xüsusiliyi bildirməzdi ki, burada xüsusi isim kimi çıxış eləyib. Nə olardı? Nə olub böyük hərflə yazdı. Bilirik ki, burdan atdı, soyadtı və s. halında xaricilərdə necə götürülərsə, deməli ki, z artiklı varsa, böyük hərflə yazılırsa biz ağzımıza gətiririk. Soyad və adların qarşısında z artiklı gəldikdə s, yəni cəmlenmeli idi. Yəni s apostrof olmalı idi. Bir yanlışdır buna görə. İkinciyə baxırıq. Mr gəlibsə, yəni s birləşmir ki, birləşməyib də. Doğru qaydadır. Üçcüyə baxıram. The Smith. D artiklı varsa nə olmalı idi? is cəmli cəmi, cəmi birləşməli idi. Ki birləşib də üç doğrudur. Dörd niyə yanlışdır? Mister sözü gəldiyə bs birləşə bilməz. Z artiklı gəlməyib ki. Buna görə yanlışdır. Bs də doğrudur. Z artiklı gəlir, bs birləşir və sair. Deməli B variantı bizim doğru cavabımızdır. Onda eyni qaydaya əsasən də z artiklı gəlib s qəbul olunmalıdır. Soyadların ə, daxilində deməli bir doğrudur bizim üçün. 2-dən z artiklı gəlib s birləşməli idi, cəmләнməli idi. 2 deməli 2 Yanlış cavabdır. 2 olmaz. 3-ə baxırıq. Mr. gəlib, SK qəbul eləməməldi, ki, eləməyib. Deməli, doğrudur. 4-də Mr. gəlib, SK qəbul edib, olmaz. Dialtikli gəlsəydi, SK-lə birləşib soyad variantları cəmləndirə bilərdi. 4-ünə görə yanlışdır. 5 də doğrudur, çünki dialtiklə gəlib, Wilson sözü SK qəbul edib, cəmlənir. Aha, əsas qaydalarımızdan biridir. Bu, dimdə düşə biləcək bir qayda tipidir. Nə cəhətdən Buradakı "file" sözü çox zaman qarışdırılır. "Be" sözünə məaitdir, "rest" sözünə məaitdir. "A" e artiklı "week" sözünə məaitdir, "holiday" sözünə məaitdir. Baxın, bu qayda əsas qaydalardan biridir. E, Bunun inşallah dərsdən sonra unutmasam, bunu qısa bir video olaraq yayınlayacağam, çünki ən çox e, qarışıq düşünən, yəni, qarışıq düşən məqamlardan biri budur. Dimdə də inanıram ki, belə bir sual düşə bilər. Çünki five sözü bilmirəyik deyə məittir, restə məittir. Oflu qaydalar, apostrofesli qaydalar bir-birinə zidd qaydalardır deyə bilərik. Five sözü apostrofun, yəni ki, yiyəlik halının olduğu sözə aiddir. Yəni deyə aiddir. We-a aiddir, mon-a aiddir və sair. Deməng ki, five 5-dir. Bir rəqəmdir. Çoxlu çoxlu tələb edir özündən sonra cəm isim tələb edir. De də cəmlənib. Və sonun ee yəni samitlə başla e, yəni y yə, hərfi ilə əvvəl sait gəldiyinə görə normal qalır. Yəni i-yə falan çevrilmir. Deməli bir doğrudur bizim variantlarımızda. İkidə week s qəbul eləyib. Week sözü nə olub cəmlenib amma e artiklu təklərlərlə işlənir. İki yanlışdır. To-dan sonra mon söz gəlibsə to-cherd 2-dirsə, yəni bir dənə bilir ki, van-dan sonra gələn isim təkdə olub. To 2-dir. Deməli, bundan sonra gələn isim nə olmalıydı? Cəmlənməli idi, amma bizdə mon sözü təkdədir. Deməli, 3 yanlışdır. 4-də ear doğrudur. Ear təkdədir, e artiklda təklər e işlənir. If e you don't sonra gələn isim cəmdə olmalıydı. Amma wek sözü apostrofe ilə düzəlib, təkdədir. Deməli, 5 yanlışdır. C variantı doğru cavabdır. 12-ə baxırıq. Düzgün variantı istəyirik bizdən. A week's journey doğru cavabdır. E, nə necə? Çünki e, week təktdir, çünki apostrof s-in aid olduğu isma aittir. Qarşıda olan söz, e, kəmiyyət bildirən söz, say article və sayılan hamısı nəyə aiddə apostrof s-in aid olduğu isma aittir. Ki a week doğrudur, bir doğru cavabdır. 2-yə baxırıq. Today's e, day apostrof is deyil də days apostrof olmalı idi. Yəni s cəmli qəbul eləməli idi bu. 2 deməli ki yanlış cavabdır. Üçündə seven-u 7 deməkdir. One deyir ki, yəni one-dan başqa digər saylar. Özündən sonra cəm simteləb edir. Mouse cəmdədir. 3 doğru cavabımızdır. And our s apostrof deyil, apostrof s olmalı idi. Ar sözcəmlərini bilməsən artikl ilə tək qərnə işlənir. 4 buna görə yanlışdır və e bizim doğru cavabımızdır. On üstə düzgün variant istir bizdən. Three three months three 3dür, bir saydır. Bundan sonra gələn isim cəmdə tələb eləyir. Doğrudur. Deməli 1 bizim doğru cavabımızdır. 2d 8 hours work. 8 səkkiz deməkdir, bir saydır. Saydandan sonra gələn isim cəmdə olmalıdı, amma hours sözü nə olur? Təkdədir. Deməli 2 buna görə yanlışdır. 5 minutes ə, cəmdədir. Ona görə bu bir də doğrudur, üstdə doğrudur. A year cəmlənməyib. Edən sonra tək isim gəlir ki, tək isimdir. 1 3 4 doğrudur. Bəs 5 niyə yanlışdır? To meal apostrofe sı olmamalıdır. Meal sözü cəmlənməli idi bu to sözünə görə. 14-cü sualda düzgün variantı istəyir. Biz burada biraz kəmiyyət bildirən sözlərdə bilməliyik ki, ifdən sonra gələn isim cəmdə olmalıdır. Are sözdə cəmdə olduğuna görə bir doğru cavabdır emos bu söz cəmlenməli idi. A most, e, most e, article tək tək simlə işlənir. 2 buna görə yanlışdır. 3 də 5 minutes cəmlenə bilmədi. Deməli 5-dən sonra gələn isim saydır, cəm olmalıdır. Two weeks e, vacation olar mı? Ola olmaz. Çünki e, two-dan sonra gələn isim cəm də olmalı idi. Weeks sözü təkdə də buna görə olmaz. 5 də an hour sleep düzdür. Çünki an e, article-dan sonra gələn isim təkdə olmalıdır. Təkdəmi? Təkdədir. Hour sözü təbii ki təkdədir. Ona görə 1 3 5 bizim doğru cavabımızdır. 15-ci sualda e moment silence e-dən sonra təksim gəlib, bir doğrudur. A few days voice e-dən sonra gəlsim cəm də olmalıdı. Kəmiyyət bildirən sözlərin dərs izahına əsasən, deməli, 2 doğrudur. Üstə children sözü. Children sözü zaten cəmdir. Child sözünün cəm formasıdır. Sən bir də bunu children. Səqbul elətdirə bilməzsən. Bu yanlış qaydadır. Dir sözü həmçinin necə? Tək-cəm eyni olan isimdir. Yəni tək də dir kimi görünür, cəm idəsən cəmdə buna istiqaya bula yətdirə bilməzsən. Deməli buna görə e, 's apostrofla düzəlməz. Eee üç də olmaz, dörd də olmaz. Two years student sürəcəm. Şimdi cəm isim gəlməlidir ki Gördüyümüzə əsasən də cəm sim gəlir. 1 2 5 doğrudur. Deməli D variantı düzgün cavabdır. 16-cı sualda postmen sözü cəm formadadır. Apostrof ilə düzəlib yanlış bir qayda yoxdur. 2-də niyə yanlışdır? Çünki to-dan sonra gələn isim cəmdə olmalıdı, amma ar sözü ar sözü cəmdə deyil, təkdədir. Ona görə olmaz. Dear sözü tək cəmənin olan isimdir. Yəni apostrof ilə düzəlməsi doğrudur. Deməli, dörddə niyə yanlış deyəndən sonra gələn isim təkdə olmalıdı, amma cəmdə də olmaz. Severaldan sonra gələn isim cəmdə olmalıdı, amma ki, təkdə deyə ona görə olmaz. E, o cəmdədir, ona görə olar. Daha doğrusu 1 3 5 cavab olacaq B variantı. Amə 7-yə baxırıq, the sunlight. Bilirik ki, e, təkrir bildirən isimlər vardır ki, mound, sand, e, sonra nin ağlıma sky sözüdür və s. .dır. Bunlar təkliyi bildirən isimlərdir. Həmçinin burada məsələn örs sözü var. Bunlar cəmlənmir heç zaman. Yeganəlik, təklik, vahidlik bildirən isimlərdir. Buna görə cəmlənməyib doğrudur. Amma mun sözü dedik, təkliyi bildirir, cümlənə bilməz. Örs sözü cəmlənməyib doğrudur. Today, yesterday, tomorrow bu kimi sözlər də cəmlənə bilməz. Demək ki 4 də yanlışdır. 1 3 5 cavab olacaq E variantı. 18-ci 18-ci də də bizdən düzgün variant istəyir. E, eyni qaydada təklif bildirən isimlər cümləyə bilməz, ölçüsüzü cümlələnib. Yesterday, tomorrow və today sözləri cümlənə bilməz. Yesterday cümlələnib. San sözünü təklif bildirə cümlənə bilməz. Mənim cavabımız 1 4 C variantıdır. Düzgün variantı istəyəndə bizdən Uh, tomorrow's weather ə, dəyişməyib, yəni apostrof ilə düzəlib doğrudur. Oxun zaten cəmdədir. S qəbul eləyə bilməzs. Belə bir cəmlənmir bu söz, elə cəmlənmir. Ki cəmlənsə belə iki dənə cəmi necə qoya bilərsən? Oxun onu da cəmlədi, bir də s qəbul eləsən, xeyr, təbii ki də yanlışdır. Children's gloves doğrudur. 4 də 2 kilometres, 2-dan sonra cəmsim gəlir ki, cəmldədir. The article E, soyad və adların qarşısına gələrsə nə olur? Soyad və adlar S qəbul edib cəmlənir. Cəmlənməyib, yanlışdır. 1 3 4. Deməcəmiz oldu A variantı. Düzgün variantı yenə bizdən istəyir. Yes də deyicəm, cəmlənmir. Cəmlənməyib də bir doğrudur. E, Mr söz gəlsə soyad və adlar cəmlənmər, cəmlənməyib, nə də doğrudur. Ship söz tək iğəyində, it'sman es qəbul eləyə bilməz. Several months, severaldən sonra həmişə cəm sim gəlir. Ona görə Ə 4 də doğrudur, 2 cəmlənib, 1 2 4 doğrudur. Bəs bunu yox olmaz çünki biz nə dedik? Ə e, tomorrow oldu, today idi və yes dedik. Kimis sözlər S qəbul edə bilməz, cəmlənə bilməz. Ə e, yiyəlik halları apostrof S ilə düzəlir. Ə e, yəni bugünkü 9-cu sınaqda zəhmənə də bu qədər. Növbəti izahlarda görüşəndəki sağ olun.